Hörmətli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün sizlərə Masazır qəsəbəsində 6 saylı orta məktəbin arxa hissəsində yerləşən 3 otaqlı həyət evimiz. Hörmətli izləyicilərimiz, qiymət olaraq 55 min manat deyilir. Sənəd kupçadır. Evin də, torpağın da kupçası var. Baxın, belə bir həyət hissəsidir. Gördüyünüz kimi belə bir həyətidir. Bu evdən 2 ədəd var idi və bir ədədi satılıb, son bir ev qaldı. Yerdən 4, 4, 5, 6, 7 daş üzərindədir. Burada evimizin zəmir hissəsidir gördüyünüz kimi və suyu, qazı, işığı, kanalizasiya sisteminin mərkəzidir. Reşotkalarına kimi qurlaşdırılıb. Keçək evimizin içərisinə. Baxın, belə bir evimizin zal studiya gedir. Baxın, zal studiya gedib, hörmətli izləyicilərimiz, gördüyünüz kimi mətbəx hissəsidir. Bura mətbəxdir. Kim istəsə buranı da bağlaya bilər. Və keçək buradan evimizin otağını təqdim edim. Birinci yataq otağı və evimizin ikinci yataq otağı. Gözəl bir yerdə yerləşir, marşruta da yaxındır. Baxın, burada da sanitar qoşağı. 569 nömrəli marşrut xəttinə yaxındır. 569 nömrəli marşrut xətti də birbaşa metro Ağca vağzala fəaliyyət göstərir burada. İzlədiyiniz üçün təşəkkürlər. Sağ olun, salamat qalın.